Masallıda toy karvanında avto xilighanlıq edən sürücü saxlanılıb. İdarə etdiyi nəqliyyat vasitəsinin tanınmaması üçün dövlət qeydiyyat nişanlarını açan həmin şəxs müəyyən edildikdən sonra həbs edilib. Masallı rayon polis şöbəsinin Dövlət Yol Polisi bölməsinin əməkdaşları tərəfindən keçirilən tədbirlərlə toy karvanında avto xilighanlıq edərək yol hərəkəti qaydalarını kobud şəkildə və davamlı pozan, digər yol hərəkəti iştirakçılarına ciddi təhlükə yaradan sürücü saxlanılaraq barəsində qanunvericiliyə uyğun tədbirlər görülüb. Həmin sürücünün Masallı rayon sakini Orxan Məmmədov olduğu müəyyən edilib. O idarə etdiyi üzərində dövət qeydiyyat nişanları olmayan VAZ 21074 markalı avtomobillə avto xəliqanlıq hərəkətləri edərək yol hərəkəti qaydalarını kəbud şəkildə pozub. Sonradan isə həmin görüntülər sosial şəbəkələrdə paylaşılıb. Məhkəmənin qərarı ilə Orxan Məmmədov sürüşmə hüququ 1 il müddətində məhdudlaşdırılmaqla 15 gün müddətində inzibati qaydada həbs edilib. İlkin Rızayev Rövşən Almazoğlu APA TV Masallı